Sabah 25 dərəcə isti gözlənilir. Əsl yaz havasıdır deyə Gündəm Xəbərin efirində Milli Hidrometeorologiya Xidmətinə istinadən günün hava haqqında məlumatını diqqətinizə çatdırırıq. Qeyd eləyək ki, bugün mayın 8-idir. Belə ki, sabaha gözlənilən hava şəraiti bu şəkildir. Sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq, əsasən isə gün yağmursuz keçəcək. Gündüz yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacaq və cənub-qərb küləyi isə gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 12-15 dərəcə, gündüz isə 20-25 dərəcə isti olacağı gözlənilir. Məhz rütubət isə nisbi rütubət gecə 60-70%, gündüz isə 50-55% təşkil edəcək. Azərbaycanın əksər rayonlarında hava yağmursuz olacaq, lakin gündüz bəzi dağlıq və dağətəyi rayonlarda arabir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə isə yağıntının qısa müddətli intensiv olacağı, şimşək çaxacağı və dolu düşəcəyi gözlənilir və bəzi yerlərdə arabir duman olacaq və qərb küləyi əsəcək. Havanın temperaturuna gəlincə isə hava gecə 10-15 dərəcə, gündüz 22-27 dərəcə isti olacaq. Dağlarda isə gecə 4-8 dərəcə isti, gündüz isə 13-18 dərəcə isti olacağı proqnozlaşdırılır.